İşğaldan azad edilen yurt yerlerimiz 30 illik həsrətdən sonra öz sakinlerini karşılamağa hazırlaşır. Bir grup Laçınlının doğma yurtlarına səfəri təşkil edilib. Bu barədə daha ətraflı Laçına eyzam olunmuş əməkdaşımız Ruslan Həsənov bizimlə birbaşa bağlantıda məlumat verəcək. Bir daha salam Ruslan, buyur, eşidirik səni. Salam, hər vaxtınız xeyir olsun. Biz hazırda Laçın şəhərinin Şuşa istiqamətindən giriş nöqtəsindəyik. Mən istəyərdim ki, buradakı abadlıq quruculuq işləri barədə sizə ətraflı məlumat verək. Gördüyünüz kimi Laçın şəhərinin giriş hissəsi demək olar ki, başdan başa yaşıllaşdırma işləri artıq aparılıb, son tamamlama işləri gedir və şəhər yenidən qurulur. Başdan başa müasir infrastruktur yaradılır. Və çox xüsusi zövqlə buradakı evlər yenidən qurulur və Laçın şəhərində aparılan abadlıq quruculuq işləri barədə daha ətraflı məlumatı Bakı Abadlıq Xidmətinin direktor müavini Firdosi Hüseynovdan alacaq. Firdosi müəllim, xoş gördük sizi Laçında. Daha ətraflı məlumatları təşəkkür edir. Daha ətraflı məlumatları sizdən eşidək. Bax, Laçınları burada hansı gözəlliklər gözləyir? Laçınlıları burada bax sizinle qeyd elədiyiniz kimi Laçın yenidən qurulur, abadlaşır, təmir tikinti işləri sürətlə davam edir. İlk növbədə infrastruktur qurulur yenidən. Bütün xətlər, elektrik, su, içməli su, yağış suyu, rabitə, qaz, bunlar hamısı yeraltı kommunikasiya işləri hal-hazırda davam edir. Yanvar ayında bu işlerin yekunlaşması planlaştırılır. Dam örtükleri frontal yeni bir mənzərədə tamamlanma üzrədir. Yaxın bir ay müddətində yəqin işi tamamlayarıq. Fasad işleri, qapı, pəncərə işlerini biz yanvar ayına qədər hədəfləmişik yekunlaşdıraq. Və artıq bilirsiniz ki, Laçın biraz sərt iqlimi olan bir gözəl mənzərəli bir rayonumuzdur. Qışda da inşallah ki, evlərin içində yararlı və ya qismən yararlı evlərin ilkin növbədə təcili, gecə-gündüz həvəslə təmirini başa çatdırıb, inşallah yayda da cəmaatımızı burada görmək istəyirik. Biz əməkkeş insanlarımızla görüşdük bura səfərimiz çərçivəsində. Eyni zamanda biz Laçınlılar var idi ki, onlar öz doğma orada yurt yerləri ilə ocaqlarıyla tanış oldular. Əlbəttə ki, xoş bir təəssürat yarandı onlarda. O zəhmətkeş insanlarımız biz görürük, qeyd edirdilər ki, hətta burada onların içərisində ikinci vətən müharibəsində iştirak etmiş şəxslər də var idi. Və bildirir ki, işğalçılar buradan çıxarkən tamamilə infrastruktur məhv olmuşdu. Bəli, tamamilə məhv olunmuşdu. Nə üçün infrastruktur məhv olunmuşdu? Həm də təbiətimizə böyük ziyan vurmuşlar, meşelerimizi, ağaçlarımızı vandalizmə məruz koymuşlar. Buna göre de bu yaşlılığı yeniden bərpa edirik. Bəli, və onu da qeyd edeyim ki, həvəslə, sevə-sevə Laçınlılar burada işləməyə cəlb olunublar. 200-dən artıq Laçınlı artıq quruculuq təmir tikinti işlərini cəlb olunub və burada çalışmalarını davam edirlər. Və eyni zamanda burada mən güc strukturlarının nümayəndələri var idi ki, onlar da məhz Laçınlılar idi. Bəli, bəli. Bax, istər polis əməkdaşlarımız, istər başqa güc strukturların. Yəni, hamı Laçına sevə-sevə işləməyə, yaşamağa can atır. Əlbəttə ki, çox sevindiricidir ki, Laçında həyat yenidən başlayır. Laçın gözəlləşir, Laçın abadlaşır. Əlbəttə ki, bugün elə bizim də bura gəldiyimiz, bizimlə birgə gələn Laçın sakinləri də burada gördükləri abadlıq quruculuq işlərindən çox qürurlanırlar, fəxr hissi duyurlar və Laçına qayıdacaqları günü çox səbirsizliklə gözləyirlər. Hələlik bizim təqdim edəcəklərimiz bunlardan ibarət idi. Buyurun, söz sizdədir. Çox sağ olun Ruslan, ətraflı məlumata görə.